Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən Orxan Ağayevdir. Hal-hazırda gördüyünüz ana şəhid anasıdır və onun evinə baxın. Bu ana ikinci Qarabağ döyüşlərində öz gizir evladını vətən müharibəsinə göndərdi. Alnı açıq şəkildə və bugünləri bu ananın həqiqətən də yaşayışına baxın. Və bu gizir qardaşımız, bütün şəhidlərimizin ruhu şad olsun deyirəm. Bu qardaşımızın da Gizir Əliyev Ramil Muxtaroğlu. 4 fevral 1977-ci ildə Astaranın Maşxan kəndində anadan olub. İlham Əliyev, heç utanıb xəcalət çəkirsənmi? Sən bir günləri bu şəhidlərin, bu qazilərin hesabına gedib Füzulidə qartopu oynayırsan. Məmurların ölkəni talan edir. İcra başçıları ölkənin xəzinəsini dağıdır. Heç nə olmamış kimi arsızcasına Füzulidə bayram keçirdirsən. Amma neçə-neçə analarımız gözü yaşlı qalıb. Onların gözü yaşlı qalmasının səbəbkarı sən və Mehriban Əliyevadır. Ona görə ki, siz bizim şəhidlərimizə qiymət vermirsiniz. Siz bizim şəhid ailələrinə qiymət vermirsiniz. Siz bizim qazilərimizə qiymət vermirsiniz. Bugünləri söyləyə bilərsinizmi ki, nəyə görə şəhid anası bu evdə demək olmaz. Çox üzr istəyirəm bu anadan. Bu ana həqiqətən də qəşəng bir evdə yaşamalıdır. Hər bir şəraiti olan evdə yaşamalıdır. Amma İlham Əliyev, sən, sənin ailən, sənin məmurların, deputatların, icra başçıları sarayda yaşayırlar. Amma bu vətən uğrunda canını fəda verən oğullarımızın valideynləri bax bu evlərdə yaşayırlar. Heç utanıb xəcalət çəkirsənmi? Bax, indi sizə sual edirəm, əziz izləyicilər. 19 mart mitinqinə bu ananın çıxmaq ehtimalı nə qədərdir, nə dərəcədədir? Əgər bu insanlar öz şəhidlərinə görə mitinqə çıxsalar, doğru eləməzlərmi? Təbii ki, doğru olar. Çünki əgər öz şəhidinə hörmət eləyən insan bu etiraz mitinqinə mütləq çıxmalıdır və öz şəhidinin, öz qazisinin haqlarını İlham Əliyevdən, Mehriban Əliyevadan birbaşa tələb eləməlidir. Çünki onlardır onların haqqını yiyən şəxsən İlham və Mehriban cütlüyü. Şəhidlərimizin, qazilərimizin haqqını yiyir və onlara heç bir nə təzminat verilir, nə onları evlə təmin eləyir. Belənsinə ailələr Azərbaycanda nə qədərdir ya da neçə faizdir? Bax, indi hakimiyyətin, belə deyim də, onlara trolluq eləyən insanlara səslənirəm. Sizin vicdanınız hardadır? Bu bir şəhid anasıdır. Bu bizim başımızın tacıdır. Bugünləri bu başımızın tacına qoyulan hörmətə baxın. Sonra da deyirsiniz ki, siz Azərbaycanlı mısınız? Mən sizə məsləhət görərdim ki, gedib öz qanınızı yoxladasınız. Görək siz hansı millətə qarışıq olmuşsunuz və hansı millətdənsiniz.
bu günləri Azərbaycan xalqının başına gələn ən dəhşətli faciə ikinci Qarabağ savaşıdır. Çünki İlham Əliyev öz evladını gizlədərək, məmurların evladını gizlədərək, icra başçılarının evladlarını gizlədərək, deputatların evladlarını gizlədərək, kasıbın balalarını verdi qırğına və şəhid eləyənini şəhid elədi, qazi eləyənini isə qazi elədi. Və bu günləri qazilərimiz acınacaqlı vəziyyətdədir. Onların heç bir dərmanla təmin edilmirlər. Onlar heç bir protezlə təmin edilmirlər. Onlar Amerika'ya, Kanada'ya, İsveçre'ye, Almanya'ya müalicəsi mümkün olan qazilərimizi göndərmirlər. Onları sağlamlığını bərpa eləmirlər. Sonra da deyirsiniz ki, İlham Əliyev bu xalq üçün çalışır. İlham Əliyev öz sərvəti üçün, Mehriban Əliyeva öz nəvələri üçün çalışır. Onlar Azərbaycana biznes kimi baxırlar. Amma siz azərbaycanlılar bu günləri həqiqətən də yaşayış səviyyəsi çox aşağı səviyyədə yaşayırsınız. Və buna nümunə kimi qazi ailələrini gətirmək olar. Şəhid ailələrini gətirmək olar ki, baxın İlham Əliyev, bəlkəm üzündə biraz utanasan, biraz qızarasan, amma o da əfsuslar olsun ki, səndə yoxdur. Arsızcasına bu günləri Füzulidə selfie çəkdirirsən, bayram keçirdirsən və kartopu oynayırsan. Bilirsən mi niyə? Çünki sən bilməzsən ki, şəhid atası nədir? Mehriban Əliyeva, sən bilməzsən ki, şəhid anası nədir? Çünki sən öz oğlunu hərbidən yayındırmısan və bu şəhidlərimizin hesabına, qazilərimizin hesabına bu günləri Füzulidə kartopu oynayırsınız, bayram keçirdirsiniz. Ar olsun sizin kimlər. Ar olsun sənin kimi ölkə başçısına İlham Əliyev. Ar olsun sənin kimi vitse prezidentə Mehriban Əliyeva. O şəhidlərin ahı sizi tutacaq, mütləq tutacaq. Bundan əmin ola bilərsiniz. Və üzümü tuturam. Deməli, Astara rayonunun icra hakiminə Ağayev Qəzənfər Arifoğluna. Bu insan Azərbaycan Respublikasının prezidentinin 14 aprel 2012-ci il tarixli sərəncamı ilə Astara rayonunun icra başçısı təyin edilib. Ailəlidir, 2 uşağı var. Sual edirəm sənə, icra başçısı. Bu günləri bu ana niyə görə bu evdə yaşamalıdır? Sən məgər belə bir evdə yaşayırsanmı? Həqiqətən də sən də qansızsan. Mən səni qınamıram. Çünki səni ora təyin eləyən qansızdır. Və sən də bu günləri eləncinə, o şəhid anasına hörmət qoyursan. Əgər səndə namus, qeyrət, vicdan olsaydı, sən o şəhid anasını evdə yaşatmazdın. Görünür ki, yoxdur. Bəlkəm də bu videodan sonra özünüzə çəki düzən verəsiniz. Azərbaycan xalqı, sizə səslənirəm. Analarımızın bu gün, bu vəziyyətdə yaşamağını unutmayın. Və 19 mart mitinginə sizin hamınızı dəvət edirəm. Gəlin, həm şəhidlərimizin, həm qazilərimizin, həm şəhid ailələrimizin haqlarını tələb eləyin və öz problemlərinizi deyin. Minnətdaram sizə. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allahdan şəfa diləyirəm.
Onların ailelerine can sağlığı arzu edirəm. Onların şehid ailelerinin, qazi ailelerinin, analarının elinden öpürəm. Var olasınız, siz qeyrətli analarsınız. Siz ona göre qeyrətli analarsınız ki, siz bu cür evladlar dünyaya getirmişsiniz. Karşınızda baş əyirəm. Var olun. Allah sizleri korusun deyirəm. Teşekkür edirəm. Bu canlı yayımı beğenin ve paylaşın ki, her bir Azerbaycanlı görsün bu videonu ve özünüze sual verin. Neye göre biz bu kadar şehidimize değer vermirik? Bu kadar gazimize değer vermirik? Məgər biz Azerbaycanlı değilik? Məgər bu insanlar Qarabağ torpağı için savaşmadılar mı? Ama əfsuslar olsun ki, Qarabağı İlham Əliyev xaincəsinə Rusla Erməniyə satdı. Təşəkkür edirəm. Hüseyin TV kanalını bəyənin və abunə olun.